Müdafiə Naziri General Polkovnik Zakir Həsənov aprelin 6-sında Azərbaycanda səfərdə olan ATƏT-in Minsk qrupunun həmsədrləri İqor Popov, James Warley, Pierre Andrew və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi köməkçisi Andrey Kaspirşiklə görüşüb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən APTV-yə verilən məlumata görə Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində baş verən son hadisələrlə bağlı vəziyyətin müzakirə edildiyi görüşdə Zakir Həsənov düşmən tərəfindən ölkəmizin yaşayış məntəqələrinin və mülki əhalinin atəşə məruz qalması faktlarını qarşı tərəfin diqqətinə çatdırıb. Azərbaycanın heç vaxt işğal faktı ilə barışmayacağını və ərazilərin düşməndən azad edilməsi hüququnu özündə saxladığını bildirən Zakir Həsənov vurğulayıb ki, baş vermiş son hadisələrdə silahlı qüvvələrimizin məqsədi təmas xəttinə yaxın Azərbaycan kəndlərini düşmən tərəfindən atəşə tutulmasının qarşısını almaq və həmin atəş nöqtələrinin məhv edilməsi olub. Azərbaycan ordusunun düşmənlərə qarşı həyata keçirdiyi tədbirlər ancaq müdafiənin ön xəttində olan qüvvələrimizin cəlb edilməsi ilə icra edilib. Müdafiə Naziri döyüş toqquşmasında böyük itkilərə məruz qalan erməni hərbi qulluqçularının eləcə də müxtəlif yerlərdən cəlb edilən muzluların silah sursatını ataraq öz mövqelərindən qaçdığını bildirib. Zakir Həsənov vurğulayıb ki, Azərbaycan silahlı qüvvələrinin bölmələri hazırda işğaldan azad edilmiş ərazilərdə möhkəmləndirmə tədbirləri devam ettirir. Nazir bir daha qonaqların diqqətinə çatdırıb ki, münaqişənin tezliklə nizamlanmasının yeganə çıxış yolu işğalçı qüvvələrin torpaqlarımızdan çıxarılmasıdır. Tərəflər arasında atəşkəs razılaşmasının əldə olunmasını alqışladıqlarını bəyan edən həmsədrlər bildiriblər ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ məsələsi ilə bağlı aparılan danışıqlar daha intensiv olmalı və münaqişənin tezliklə həlli istiqamətində mühüm addımlar atılmalıdır.